Azərbaycanlıların kompaktı yaşadığı Gürcüstanın Laqadix rayonu Uzuntala kəndi Qabal çayının sularına qərq olub. Aramsız yağan yağış kənd infrastrukturuna ciddi ziyan vurub. Kəndi rayon mərkəzi ilə birləşdirən körpünü yerlə yeksan edib. Qabal suyu kəsilməsə bunun heyfi xeyri yoxdur. İndi gözünüz görür, bax bu damba əşi 300 metr, 400 metr damba qarlar. Bunun düz dambayı qarırlar, amma o su gəldi, bunun heç bir xeyri yoxdur. Gözünüz görür, bu da körpüdür, uçub dağılıbdır. İndi kəndi o toyda qalıb, bu toyda qalıb. Kənd sakinləri bildirir ki, güclü sel nəticəsində tək həyətyanı sahələr yox, onların evləri su altında qalıb və nəticədə ev əşyaları da yararsız vəziyyətə düşüb. Hazırda belə evlərdə yaşamaq mümkünsüz olduğundan sakinlər mənzillərini tərk edir. 5 dacıq odun almışdım, 2 dacıq odunum ancaq qalıb, qadın qalım, hamısı getdi, qəvələ töküldü. Yaxşı töyük cücələrim getdi, yaxşı qabım, qaşığım getdi, yaxşı belə ləyənim, qazanım, hamısı getdi. 3 parnik, xiyar, lobya belə deyək də, ondan sonra nə bilim, hər bir şey, bütün bir ton soğanımız, qarğadalımız, obşim, məhlədə nə varsa hamısını apardı. Hə. Qaldı ki, 3 gündür sel gələn bir gündən qonşuda yaşayırıq. Yəni evdə imkan yoxdur ki, suyun əlindən çıxıb evə girəsən. Ev 3 yerindən çartlayıb, oradan çartlayıb, arxa tərəfdən apartlayıb. Ev əşyaları, yəni ki, biz çıxarda bilmədik daha evdən. Buraya ilə gedən getdi, azmaz çıxarda bildik. Kənd icra nümayəndəsi Cəmal Niyazovun sözlərinə görə onlar mənbəyini 7 dağdan götürən Qabal çayının əlində illərdir ki, aciz qalıb. Sıradan çıxan bəndlər tez bir zamanda bərpa olmazsa, növbəti sel kəndi tamamilə məhv edəcək. 500-dən çox ailə suyun altında qaldı bizim kənddə. 300 hektardan çox əkin sahəsi bərbat hala düşdü, tanınmaz dərəcədə. Ondan başqa kənddə töyük cücə apardı sel, bəzi kəndçilərin qış azuqəsini apardı. Rayon rəhbərliyi icra nümayəndəsinə dağıntılarla bağlı ziyan dəyən evlərin siyasının hazırlanması barədə göstəriş verib. Bundan başqa bildirilib ki, güclü yağış rayon mərkəzindən ziyan vurduğundan mövcud yeganə texnika hazırda orada işləyir. Oradakı işlər başa çatdıqdan sonra həmin texnika Uzuntalaya göndərilə bilər. Aygün Rəddinova, Nadir Almazoğlu, Məsim Əhmədov, Son Xəbər Gürcüstan.